Burası vətən, burası vətən. Allah şəhidlərimizə rəhmət eləsin. Burası gözəl vətən. Dağlarımız. Çoban oğlan burada altta. Həsən ağa meşəmiz. Bax, qartala baxın, qartal bilmirəm görür oradan yoxsa yoxdur. Qartala bax, qıy vurur. Allah şəhidlərimizə rəhmət eləsin. Bu da mən. Natiq Laçınlı. Oğul dərəli, valla vətənsiz yaşayan birik. Vətənsiz yaşamaq çətindir, Quran haqqı çətindir. Kimsə məni qınır ki, niyə gedirsən, tez-tez gedirsən, belə olur, ayrı olur. Evdə də yana bilmirəm. Allahın köməkliyindən bir dəfəlik keçib gələcəyik inşallah. Bura mənim vətənim, gözəl vətənim, baxın sən Allah, baxın. Mən dostlarıma çox danışmışam vətənim haqqında, çox danışmışam vətənim haqqında. Tələbə yoldaşlarıma. İndi Allah qısa onların hamısını gətirəcəm. Qazaqlı fəxrini gətirəcəm bura. Əlqanı gətirəcəm. İş yoldaşlarını, nə bilim, adını çəkmədim tələb yoldaşlarımı. İnşallah görəsiniz ki, həqiqətən mən dediyimdən də daha gözəl yerdir. Rahibi. Hamınızı Oğuldərədən salamlayıram. Oğuldərədən bütün Azərbaycana salamlar. Eşq olsun. Bu da Qaraceyran. Kızılgaya, Çalbahir.